Devlet Departamenti'nin matbaa katibi Matthew Miller, NATO samiti çerçevesinde devlet katibi Antony Blinken'in Azerbaycanlı ve Ermeni hemkarlarıyla görüşünün neticeleriyle bağlı sualları cevaplandırırken, her iki taraf çetin seçim etmelidir ifadesi işler istat. Biz ilerleyişe nail olduk. Detalları açıklamayacağım. Hələlik saziş yoxdur. Ancaq buna nail olana qədər sakitləşməyəcəyik. Biz düşünürük ki, sövdələşmə mümkündür. Lakin hər iki tərəf çətin seçim etməli və çətin kompromislərə getməlidir. Biz onları bu son fikir ayrılıqlarını həll etməyə və sazişə nail olmağa çağırırıq. Statın sonu. Amerika Birləşmiş Ştatları rəsmisi hər iki tərəf çətin seçim etməli və çətin kompromislərə getməlidir deyərkən, Ermənistanla bağlı məqamları başa düşdük. Çünki Ermənistan konstitusiyasını dəyişməlidir və ərazi iddialarını oradan çıxarmalıdır. Yaxşı, bəs Azərbaycanla bağlı hansı çətin seçim və ya kompromisliyi var? Azərbaycanı da buna şərik etməkdə görəsən məqsəd nədir? Sözü gedən məsələ ilə bağlı fikirlərini baş xəbərlə bölüşən Azərbaycan Milli İstiqlal Partiyasının sədr müavini Afsəddin Nəbiyev hesab edir ki, Vaşinqtonun belə yanaşması obyektivlikdən uzaqdır. Əvvələ qeyd edim ki, Amerika Dövlət Departamentinin mətbuat katibi Metin Millerin biz irəliləyişə nail olduq açıqlamasının detalları məlum deyil. Güman edirəm ki, irəliləyiş dedikdə bəlkə də son aylarda Ermənistan və Azərbaycan rəsmilərinin üçüncü tərəf olmadan görüşmələri nəzərdə tutula bilər. Bunu həqiqətən də irəliləyiş kimi qəbul etmək olar. Onun hər iki tərəfini seçim etməsi barədə fikirləri isə bizim üçün qəbul edilməz. Azərbaycan tərəfdən heç bir kompromisdən söhbət belə gedə bilməz. Sazişə nail olmağın yolu Azərbaycan tərəfindən erməni rəsmilərinə açıq şəkildə bildirilir. Əvvəlcə Ermənistan tərəfi avantüriya işğalçılıq müddəalarına əsaslanan konstitusiyasına dəyişiklik etməlidir. Zəngəzur dəhlizini qeyd-şərtsiz olaraq açmalıdır və son 36 ildə Azərbaycana vurduğu milyardlarla dollar ziyanın ödənilməsini öz öhdəsinə götürməlidir. Məsələ bu qədər sadədir. Qaldı ki, Azərbaycan tərəfinin kompromisə getmək fikirlərinə Azərbaycan tərəfinin 28 il Ermənistan tərəfə müharibə olmadan sülhə gedə çağırışları ən böyük güzəş kimi hesab olmalıdır. Bəs bu kompromis deyil nədir? Bütün bunları Amerika rəsmiləri çox gözəl bilir. Məsələnin əsl mahiyyəti ondan ibarətdir ki, istər Amerika Birləşmiş Ştatları olsun, istərsə də digər dövlətlər. Onların əsas məqsədi Rusiyanın Cənubi Qafqazdan sıxışdırıb çıxarmaq. Bu prosesi isə Ermənistan vasitəsilə reallaşdırmaq istəyirlər. Hazırki situasiyada bu addımlar çox risklidir. Tam əminliklə söyləyə bilərəm ki, bütün bu dediklərin bizə qarşı təhdid yarada biləcək istənilən çirkin niyyətlərin qarşısı. Hansı dövlət tərəfindən olmasından asılı olmayaraq dövlətimiz tərəfindən alınacaq.